Haydar o atake. Pazar günü Qarabağa qarşı keçiriləcək maç komandamızın bir oyunçusu üçün xüsusilə əlamətdar olacaq. Rumuniyalı müdafiəçi Adrian Skarlatake meydana çıxacağı təqdirdə ağ-yaşıl formada 100-cü oyununu keçirəcək. 2011-ci ilin yanvarında komandamıza qoşulan Skarla Xəzər Lənkəranda ilk maçını 2011-ci ilin fevralın 13-ündə keçirib. 2010-2011 mövsümü başa çatandan sonra vətəninə yollanan Adrian 2012-ci ilin yayında Xəzər Lənkərana qayıdıb və ardıcıl 3-cü mövsümdür ki, komandamızın uğurları üçün çalışır. Adrian Xəzər Lənkəranın heyətində 100 oyun keçirmiş, sayca 8-ci futbolcu kimi tarixə düşmək üzrədir. Mən bura 3 il əvvəl gəlmişəm. Transferimin necə baş tutmasını da xatırlayıram. İlk dəfə mən bura Mirça Redniklə gəldim. O mənə zəng elədi və dedi, yaxşı bir komanda var. Həm mənim üçün, həm də sənin üçün yaxşı bir təcrübə ola bilər. Mən onu uzun illərdir tanıdığım üçün ona inandım və ilk gəlişim belə baş tutdu. İlk oyunum çətindir. Xatırlayıram ki, heyətdə çox sayda Rumun futbolçu var idi. Təxminən 7-8 nəfər olardıq. Həmin oyunda qalib gəldik və bu yeni komandamda yaxşı başlanğıc oldu. Çox şadam ki, artıq 100-cü oyunumu keçirirəm. Sonralar iki klub arasındakı fikir ayrılığına görə Rumuniyaya geri qayıtdım. Məndə olan məlumata görə Xəzər Lənkəran məni transfer etmək istəyirdi. Amma Dinamonun prezidenti həddən artıq çox pul istədi. Buna görə danışıqlar donduruldu. Lakin bir il sonra Xəzər Lənkərandan yenə məni axtardılar. Bu dəfə Dinamonun prezidenti maddi məsələlərdə indiki klubumla razılığa gəldi və hər şey uğurlu alındı. Komandanın menedjeri və o vaxtki baş məşqçi Yunis Hüseynov Buxarestə gəldilər. Mənimlə müqavilə imzalananda çox sevincli və xoşbəxt idim. Çünki burada keçirdiyim ilk 5-6 ayımda hər şey məni qane elədiyi üçün yenidən qayıtmağa tərəddüd eləmədim. Son 2 ildə çıxışlarımız ürək açan olmasa da, azarkeşlərin bizə yaxınlıqlarını, istiliyini həmişə hiss eləmişik. Mənim onlarla münasibətim çox yaxşıdır və onlar tərəfindən sevildiyimi də bilirəm. Özümü burada çox xoşbəxt hiss eləyirəm. Gələcəkdə də bizə belə dəstək verəcəklərinə inanıram. Tərəddüd eləmədən onların Azərbaycanda bir nömrə olduqlarını deyə bilərəm. Hər kəs bilir ki, ev oyunlarını ən azı yarı dolu stadionda keçirən yeganə komandayıq. Əksər oyunlarımızı isə tam dolu tribunalar qarşısında keçiririk. Məncə, hər dəfə bunu deməyə ehtiyac yoxdur. Çünki Azərbaycanda hər kəs Xəzər Lənkəran azarkeşlərinin nömrə bir olduğunu yaxşı bilir. Nə deyim, Emini keçməliyəm, çünki onu yaxşı tanıyıram. Yaxşı dostdur, onu arxada qoyacağıma əminəm. Aradakı fərq yalnız bir qoldan ibarətdir. Həmin qolu tezliklə vuracağımı ümid eləyirəm. Hədəfim bundan sonra komandam üçün daha çox qol vurmaqdır. 2 mövsümdə 11 qol vurmaq bir müdafiəçi üçün pis nəticə deyil. Ümid eləyirəm ki, Emini keçəcəm və ən məhsuldar müdafiəçi olacam.
Ən yadda qalan və ən vacib oyunum Azərbaycan Kubokunun finalı idi. Həmin oyun intensiv və gözəl maç kimi xatirimdə qalıb. Xatırlayıram ki, biz Kuboku qazandığımızda hər kəs xoşbəxt idi. Azərkeşlər Lənkərandan 50 kilometr aralıda bizi qarşıladılar. Hər şey möhtəşəm idi. Sonra Avrokuboklarda çıxış elədik. Daha sonra Superkubokunda qalib olduq. İndi bir çempion olmaq çatışmır. Çempion olanda Avrokuboklarda oynamaq daha asandır. Şəxsi hədəfim isə oyun sayını 200-ə çatdırmaq və komandada ən çox qol vuran əcnəbi futbolçu kimi tarixə düşməkdir. Müdafiədə etibarlı oyunla kifayətlənməyən Skarlatake geridə qalan 99 oyun ərzində 11 dəfə rəqib qapılarına yol tapıb. Bu qollardan 9-u çempionatda, biri Kubokda, biri isə Avropa Liqasında vurulub.